Əsası budur ki, möminlərdə bu xüsusiyyət görünər ki, ibadətdə görərsən ki, titriyirlər, Allahın qorxusundan titrəmək halındadırlar. Vəcilət qulubuhum, Quran buyurur ki, qəlbləri Allahın adını eşidəndə titriyər. Qəlblərində ürəyinin döyüntüsü artar. Bu möminlərin xüsusiyyətidir. Bu, Əl-Əleyhissalamın sözüdür. Qurandan da istəyirsinizsə sizə dəlil gətirim. Müminun surəsi belə başlayır. Qəd əfləhəl müminun. Möminlər nicat tapdılar. Möminlər nicat tapdılar. Ardıca buyurur ki, hansı adamlara mömin deyilir. Möminlər nicat tapdılar. Bunlar kimdir? Birinci xüsusiyyət budur ki, Əl-ləzinəhum fi salatihim xaşi'un. O kəslər ki, namazlarını xuşu halında qılarlar. Yəni, Allah qorxusu bunların vücuduna hakim olar ibadət zamanında. Bu, möminin birinci xüsusiyyətidir, Quran buyurur. Mömin odur ki, ibadətdə ürəyində Allah qorxusu olar. Və mən bir hədis deyib, sözümü tamamlayacağım, vaxtınızı çox almayayım. Peyğəmbər buyurur ki, dörd şey var ki, bu adamların əlamətidir. Allahdan qorxan adamların həm dörd əlaməti var, həm də bu dörd şey bu qorxunu artırır insanın ürəyində. Yəqin ki, faydalı olar ki, biləsən ki, hansı vasitələrlə bu xuşunu, qorxunu insan ürəyində artıra bilər. Birincisi budur ki, müraqibətullah fi sirri və əlaniyyə. Buyurur ki, istəyirsənsə bu qorxu ürəyində möhkəmlənsin, gizlində və aşkarda Allahı başın üstündə görəsən. Dildə çox sadədir, əməldə çətindir. Huva məkum, eynə məkuntum. Bir cümlə Quranda ayədir, harada olsuz o sizinləndir. Amma o sözün tam həqiqətini başa düşən adama deyirlər, bu arif adamdır. Burada hamı bilir. Kimdən soruşsa bilir ki, Allah bizləndir. Bu saat bizə baxır. Nəzəri bizdədir. Buradan duranda da hər an elə bil ki, bir kamera qoyarlar, insan hara gedir, ona baxarlar. Allahın işi budur. Allah hər tək-təkimizi, elmi onun elə əhatəlidir. Hər tək-təkimizi hər an görür, hər an bizə nəzər eləyir. Buyurur ki, qorxunun yaranması üçün bunu başa düşəsən gərək. Bunu eşitmək, bilmək, oxumaq bir şeydir. Başa düşəsən ki, Allah mənəndir. Allah məni görür. Eşitmişsiniz bu ayədə, İmam Hüseyin ağa dedi ki, mən günahdan qurtula bilmirəm. Cavab verdi ki, neçə şey eləyə bilsin, get günah elə, nə istəyirsən elə. İcazə verirəm, əgər bu neçə şey eləyə bilsin. Biri də budur ki, elə yer tap ki, Allah səni görməsin, get günah elə. Onu insan başa düşsün. Xuşunun artmasına səbəb budur ki, insan çalışsın, zikri çox olsun. Zikir yəni yad, yad eləsin Allahı. Hər halda yad eləsin. İkincisi, və rukubul cəmil. Buyurur ki, yaxşı, gözəl işlər görsün. Burada demir, xeyir iş. Gözəl iş bilirsiniz hansı işdir. O iş ki, Allaha görə görülür və tam işdir, kamildir. Gün ərzində bunu məşq eləyək özümüzsün. Bir dənə əməl, bir dənə. Bu çox çətin məsələdir. Bircə dənə əməli gözəl şəkildə Allah üçün eləyək. Hansı əməl istəyirsiniz? Amma onu kamil yerinə yetirək, gözəl şəkildə. Üçüncüsü buyurur, və təfəkkuru li yevmil qiyamə. Üçüncü xüsusiyyət budur ki, qiyamət haqda çox fikirləşsin. Üçüncü səbəb budur, qiyaməti çox düşünsün. Qarşıda böyük hadisə var. Nəbəul əzim, Allah Quranda buyurur, böyük xəbərdir qiyamət xəbəri. Allahın bütün qüdrəti qiyamətdə zuhur eləyəcək. Ya mən fi hisabi heybətu. Coşan Kəbir duasındadır. Ey o kəs ki, haqq hesab vaxtı onun əzəməti zuhur eləyəcək. Dəqiq hesab aparacaqlar hər birimizlə. Dəqiq. Gözü qırpmağacan qeyd olunur. Baxışlar qeyd olunur, sözlər qeyd olunur. Hamısını özümüzə verəcəklər, deyəcəklər, iqra kitabək, oxu öz kitabı. Bax, özün özünə qiymət ver. Buyurur, o günü çox yad uza salın, tez-tez yad uza salın. Uzaq görən adam o adamdır ki, gələcəyi görür. Amma dünyadaykən sonu görmək uzaq görənliyin zirvəsidir. Buradaykən oranın fikrində olmaq.
Deyirsən, hələ mən nağ dünyanı görürəm. Çox adamlar kiçikdir deyə ahirəti düşünə bilmir. Ancaq nağd şeyləri, səhərdən axşamacan qazancın fikirləşir, ticarətin fikirləşir, bunu necə eləyim, onu necə eləyim, amma mühüm xəbərdən fikirləşmir. Allah buyurur, bu dünya ki, siz bundan məşğulsuz, o kisiydi. Qəlil sözünü dünya barədə işlədir, əzim sözünü qiyamət barədə. Deyir, böyük şeyin fikrində olun, o sizi qarşıda gözləyir. Kiçik şeyə məşğul olub, böyük şeydən qafil olmayın. Qiyaməti düşünün. Onun qorxusu rəvzə düşsün. Hərdən qorxu da lazımdır. İzə şəmsu kuvvirət və izə nücumun kədərət. Günəşin söndüyü zaman, ulduzların töküldüyü zaman, günəşin söndüyü zaman Allah ki, Quranda buyurur qiyamət haqqında. Təsəvvür eləyin, mən dediyizə, oxuduqca adam canlandıra ki, o günəş, o əzəmətdə günəş sönəcək, yəni nə deməkdir? O, mən bilmirəm. Quranda ayəsində buyurur. Və izəl cibəli suyirət, dağlar yerindən qopduğu zaman, bütün dağlar yerindən qopduğu zaman, qiyamət haqda danışanda neçə dəfə Quranda görürsən, Peyğəmbərə deyir ki, və ma ədrakəmə yəvmuddin. Peyğəmbər əzəmətli adama deyir ki, sən nə bilirsən ki, nədir qiyamət? Və ma ədrakəmə yəvmuddin. Sonra yenə deyir, thumma ma ədrakəmə yəvmuddin. Təzdən soruşur, sən nə bilirsən, nədir qiyamət günü? Yəvmə la təmliku nəfsun li nəfsin şeyən vəl əmru yəvmə izin lillah. Buyurur, o elə bir gündür ki, heç kəs üçün bir iş görə bilməyəcək. Tanışdıq keçmir o gün. Heç kəsə əlindən bir şey gəlməyəcək eləsin. O gün bir əmr var, o da Allaha məxsusdur. O gün əmr Allaha məxsusdur. Bu günün fikri ilə indidən yaşaya, bu günü otura fikirləşə, bu səbəb olar ki, insanın ürəyində o qorxu yaransın və sonuncu budur ki, vəl-münacatu lillah, Allahla münacat eləsin. Münacat nədir? Deyirlər, hər bir bəndənin, hər bir möminin, hər bir ibadət eləyən insanın gün ərzində Allahla xəlvət üçün 5-10 dəqiqə də olsa vaxt olsun. Ancaq Allahla xəlvət, gecə olsun, gündüz olsun, tək olsun, Allahla danışsın, öz səhvlərini Allaha desin. Gedib heç kəsə danışmasın. Öz xətalarını yaxşıdır ki, bir-bir dilinə gətirsin ki, mən filan vaxt filan səhv elədim. Onsuz da bilir, amma buyurur, dili üzə gətirin, bu bağışlanmağa səbəb olur. Deyin, filan gün filan sözü danışdım, səhv elədim. Filan gün filan əməl elədim, səhv elədim. Buna deyərlər, Allahla münacat eləmək. Bu 4 şey olsa, insanda qorxu yaranlar və bu 4 şey qorxunun əlamətidir. Xocalı...